Gördüyünüz boş markalı qabiyandı müştərin şikayəti odur ki, qabiyan suyu qızdırmır və təmiz yumur, su qızdırıcı yanıb. Bizdən öncə bir usta aparıb düzəldə bilməyib. Çünki düzəldə bilməyib elə ki, düzəldib təzədən həmin şey xarab olub. Bunun xarab olma səbəbi su axıntısı olduğuna görə olur. Çox vaxt bunu da heç kim bilmir. Su qızdırıcını dəyişir. Gördünüz, buxu necə çıxdı. Hal-hazırda işləyir. Yəni ki, bunu çox adam bilmir, su qızdırıcısını dəyişir, axıntını düzəltmədən yerinə qoyur və ondan sonra təkrar su qızdırıcı yanır. Bu da olur, ustanın təcrübəsinin olmamağından irəli gəlir. Bu arada paltaryuyanın təmirinə də baxırıq, Samsung markalı paltaryuyan. Bunun da müştərinin şikayəti odur ki, arxadan su axıntısı var idi, bakı deşilmişdi. Onu düzəltdik. Əgər sizin paltaryuyan, qabiyan, soyuducu ilə, kondisioner ilə bağlı suallarınız varsa, təmirə ehtiyac varsa, yüksək səviyyədə təmir istəyirsinizsə müraciət edə bilərsiniz.